dəhrli NTV izləyiciləri, hər birinizə tariximizin sezon finalı o xüsusi bölümdə xoş gəldik. Tariximiz sezon finalı üzrə bölümünə. Evdə sizlərə Xaçmaz rayonu haqqında ətraflı məlumatlar çatdıracağıq. Sözü çox uzatmadan başlayıram. Məlumatlarımız. Qaidən tarixə məhəl qoyunan Xaçmaz Respublikamızın şimal bölgəsində yerləşən sərhəd rayonlarından biridir. Azərbaycanın qədim yaşayış məskənlərindən olan Xaçmaz rayonu 1930-cu ildə yaradılmışdır. Xaçmaz 1936-37-ci illərdə şəhər tipli qəsəbə olmuşdur. 1963-cü ildən Xaçmaz rayonu ləğv edilib ərazisi Quba və Nürdemək Qusar rayonlarına verilmişdir. 1965-ci ildə isə rayon yenidən bərpa edilmişdir və belə güman edilir ki, ə, demək üzr istəyirəm. Ə, demək xatmasız adı vaxtindən bu ərazidə demək yaşamış, ə, belə deyək. Ə, yaşamış və ə, mübariz o han Hun tayfala qəbilələrinin birliyinə daxil olmuş Xatsmataka yəni qəbiləsinin adından əmələ gəlmişdi. Daha sonradan bu ad ə, transformasiyaya uğrayaraq ə, dəyişdirilərək ə, demək Xatsmaz adını almışdır. 7-ci əsrin ortalarından başlayaraq mənbələrdə demək xatımız şəklində rast gəlinir. Maraqlıdır ki, 7-ci əsrin 2-ci yarısında bu qəbilənin bir hissəsi indiki Oğuz rayonu ərazisinə köçüb gəlmiş və orada Xatımız adlı kənd və eyni adlı qala tikmişlər. Vaxtilə Azərbaycan ərazisində mövcud olmuş qədim dövlətlərin üzərinə hərbi yürüüşlər və baskınlar etmiş işğalçıların yolu Xatmaz ərazisindən keçmişdir. İranımızda nəvə 8-ci, 6-cı əsrlərdə tikilmiş məşhur Bab al-Abab, yəni ərəbcədə tərcüməsi qapılar qapısalhan, Dəlmir qapı Dərbənd də, qapıları istehkamları bu işğalçıların yolunda dəf edilə bilməyəcək bir maneə kimi dayanmışdı. 5-ci əsrdə Sasani Şah şahı padşahı Yazdigardın -e -e dövründə Dərbənd aşırımından xıalqçıların qarşısını almaq üçün möhtəşəm bir daş sədd tikilmişdi. Bu hərbi steqamlar sistemini tədfitməyə müvəffəq olan dərhal Azərbaycanın bərəkətli torpağına düşürdü. Skiflər, Alanlar, Xəzərlər və digər qəbilələr Azərbaycan arasından bu yolla keçmişdilər. Bu ölgənin tarixi haqqında ilk məlumatlar demək Azərbaycan tarixinin neolit dövrünə təsadüf edir. Son illər neolit abidələri Qobustan, Quba Xaçmaz, Şəki və Qətalazl zonalarında qeydə alınmışdır. Neolit dövrü İramızdan əvvəl 6-cı minillikdən başlayaraq İramızdan növbə 4-cü minilliyə qədər olan dövrə əhatə edir. Bu dövrün əsas xüsusiyyətləri istehsal təsərrüfatın formalaşması və sürətli inkişafıdır. Məhşətdə daş məlumatlı Larili yanası metaldan dəst fayda olmağa başlamışdı. Enolit dövrü yaşayış məskənlərindən tapılmış müxtəlif mis əşyalar, hansı ki, bu mis əşyalar biz iynə, bıçaq və s. idi. Bunlar bunu sübut edir. Bundan başqa bu dövrümüzdə dövrdə qazma tipli evlər çək kərpizdən olmaqla dairəvi və ya düzbucaqlı planda tikilirdi. Enolit dövründə əhalilət əkinçilik, maldarlıq və sənətkarlığın müxtəlif sahələri ilə məşğul olurdu. Bu sahələr əsasən dulusçuluq, daş və ölsümü işləmə, toxuculuq və sarray idi. Əkinçiliklə məşğul olan əhali taxıl ehtiyatını iri həzimli saxsı küpəklərdə saxlayırdı. Xaçmazın tarixi abidələri içərisində tapılmış daş, sümük və mis əşyaları, tökmək üçün küplər, toxuculuq dəzgahının hissələri neolit dövründə bu ərazidə yaşanmasından xəbər verir. Neolitin son dövr mərhələsində öllərin gil küflərdə dəfn olunması mərasimi də yayılmışdı. Xaçmazda bu cür gil küflərin küflərə şollarla Nərcan çəkintilərinin ərazilərində rast gəlmək olar. Belə küplər təsərrüfat küplərindən onunla fərqlənirdi ki, noturacağı şiş formalı olub ağız hissəsində ucutacaq və qulp qoyulurdu. Ağzı isə qapaq və ya daş löfəylə örtülürdü. Küpün aşağı hissəsində bir çox hallarda deşik olurdu. Bu da insanların dini təsəvvürləri ilə bağlı olub, çox güman ki, olub, çox güman ki, ruhana inamın mövcudluğu ilə əlaqədar olmuşdur. Xodad tərasındakı Şollar kəndində yerli halı təsərrüfat işləri apararkən kül küp qəbir aşkar edilmişdir. Et Qədim küp qəbrlərinin çərxində sümük qalıqları, müstən üzük, saxsı qablar vəsait tapılmışdır. Xaçmaz rayonunun ərazisi Ağbaniya dö dövlətinin tarixən kiçəp dövründə təsərrüfatın bağçılıq və üzümçülük, heyvandarlıqla məşğul sahələrinə məşğul olmuşdu. Xaçmaz Şirmaşahlar dövlətinin tərkibində olduqda ə, olduqda da bəhərəsin həm hərbi yürüüşlər, həm də dins məqsədlər üçün istifadə olunmuşdur. İramızdan əvvəl 2-ci əsrdə fəaliyyətə başlayan böyük ipək yolu adıyla tanınan dünya ticarət yolları sisteminin çox işlək qollarından biri də Mars bu ərazidən keçmişdi. Azərbaycanın ərəblər tərəfindən işğal dövründə Xaçmaz bölgəsində ictimai-siyasi vəziyyət dəyişən idi. Burada tarixin qədim dövrlərindən başlayaraq ardıcıl şəkildə xarici təcavüzlərin aparılan uzunmüddətli müharibələrin ağrı acısını əhali daimi olaraq hiss edib. Xaçmaz rayonunda 22 millət və xalqın nümayəndəsi vahid ailədə mehriban şəraitdə yaşayır. Nəhənin sıxlığı 1 kilometr kvadrat ə ta ə, demək 165 nəfər təşkil edir. Əhalinin ümumi sayının 50 ə, tam 16 faizi kişilərdən 49 tam ə, 94 faizi isə qadınlardan ibarətdir. Xaçmaz rayonunda 502 nəfər məcburi kəfət gün məskunlaşmışdı. Əlillər 4900-dan yuxarı, ə, şəhid ailələri 180-dən yuxarı və bələdiyyə Karabağ müharibəsində əllər nisəsi 120 nəfərdən çox olmuşdur. Azərbaycanda qədim yaşayış məskənlərindən olan Bu rayonda 1999-cu illik bələdiyyə seçkiləri zamanı 61 bələdiyyə təşkil edilmiş. 2004-cü ilin seçkiləri zamanı isə bələdiyyələr sayı 70 olmuşdur. 2004-cü ildəki şəhər, ki, qəsəbə və 66 kənd bələdiyyəsindən 572 nəfər üzv seçilmişdir. Rusiya və Azərbaycanın arasındakı hökumətlər arası razılıq müəssəsən Rusiya Federasiyasının Dağıstan Respublikasına höbəllər icarayə verilmiş 2 kənd Xarxobanın və Uryanobanın keçərləri Xaçmaz rayonunun tərkibinə qaytarılmışdır. 1-ci Qarabağ müharibəsində 226 nəfər, 2-ci Qarabağ müharibəsində isə Xaçmaz rayonundan 48 nəfər şəhid olmuşdu. Allah şəhidlərə rəhmət etsin. daha sonra deyəcəyəklərimiz bunun bununla da yekunlaşmır. Xaçmazda 60-dan çox tarix mədəniyyət abidəsi qorunub saxlanmışdır. Rayonun ərazisində şəhər qədim arxeoloji abidələr, Sərkərli, Mulla Birhanlı, Güləflü, Qaracığ, Həsənqala kəndlərinin yaxınlığında tunç dövrünə aid qədim məskənlər və kurqanlardır. Canaxır və Bostancı kəndlərinin yaxınlığında orta əsrlərə aid insan məskənləri də bu qəbildəndir. On çox sayda tarix və mədəniyyət abidələri var. Moruqoba, Qalağan, Uzunoba və Tağaroba kəndlərində 20-ci əsrdə tikilmiş məscidlər, Qaraqurdulu kəndində 15-16-cı əsrlərə aid Şah Abbas məscid-mədrasəsi, Şıxlar kəndində Şeyx Yusif məscidi əkorunub saxlanmışdır. Nizabat limanı 16-cı əsrdə Azərbaycanın qonşu ölkələrlə əlaqələrin yaradılmasında mühüm rol oynamışdır. Xaçmaz rayonunun ərazisində aparılmış arxeoloji qazıntılar zamanı tuns dövrünə aid qəbrlər, eləcə də əmək və o valiətləri və məişət məxəlləfəti əşyaları aşkar edilmişdir. Qədim qala şəhərlərindən biri olan Xudat Allahın neməti Xaçmaz rayonunda yerləşir. 20-ci əsrin əvvəllərində tikilmiş dəmir yol stansiyası, su qülləsi, Hacı Zeynalabdin Tağıyev və, məbəsaitinə 1900-1913-cü illərdə tikilmiş yolaçan varı və su kəməri də maraq doğururlar. Bu tikililər indidə texniki cəhətdən işlək olaraq ə, demək ə qalmaqdadırlar. Və bu günlük bilim sizləri çatdıracağımız bu qədər idi. Sağ olun, salamat qalın. Tarifimiz sezon finalı xüsusi bölümü yekunlaşdı. Hər birinizi yeni sezonda gözləyirik. Yeni sezon bu sezondan da maraqlı olacaq.